Qoronboy rayon polis şöbəsinə rayonun Rəhəmli kənd qəbristanlığında atəş səsləri eşidilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları həmin ünvanə gələrək müvafiq tədbirlər həyata keçirib və atəş atan şəxs tərcislah edilib. İlkin araşdırmalar nəticəsində rəhimli kənd sakini, əvvəllər məhkum olunmuş Qadir Şirinzadə sərxoş vəziyyətdə mərhum atasının qəbir daşının vaxtında düzəlmədiyini əsas gətirərək qəbiristanlığa gəlib, orada 2 dəfə havaya, 2 dəfə isə ustanın minik avtomobilinə atəş açıb Hadisə ilə bağlı dərhal Göyməur rayon polis şöbəsinin əməkdaşları həmin ünvanə gəlib, odlu silahdan atəş açan Qadir Şirinzadə tərkislah olub. Ə, onun barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Faktla bağlı Göyməur rayon polis şöbəsində araşdırmalar davam etdirilir.